Təkcə Azərbaycanda deyil, əksər ölkələrdə virusa yoluxma sayında yenidən artım müşahidə olunur. Bu səbəbdən karantin rejiminin sərtləşdirilməsi zərurəti yaranır. Millət vəkilləri hesab edir ki, bu bəladan xilas olmaq üçün həmçinin dünya ölkələri həmrəylik nümayiş etdirməlidirlər. Bugün dünyanın bir çox ölkələrində koronavirusa yoluxma yenidən aktivləşməyə başlayıb. Artıq bir çox ölkələr ikinci dalğanı yaşayır. Ölkəmizdə də virusa yoluxanların sayı artır. Vətəndaşlar qaydalara əməl etməsə, ikinci ölkəmizdə də qaçılmaz olacaq. Operativ qərargah da daha ciddi tədbirlərin həyata keçirilməsi məcburiyyətində qalır. Burada bir daha yaxşı anlamaq lazımdır ki, həyata keçirilən tədbirlər, qoyulan qaydalar ilk növbədə Azərbaycan cəmiyyətinin, Azərbaycan vətəndaşının sağlamlığını və salamatlığını qoruyur. Amma çox təəssüf ki, bugünə kimi hələ də buna inanmayan insanlarımız da var. Bu virusun olmamasını sübuta yetirməyə çalışan insanlarımız da var. Millət vəkili Aydın Hüseynov bildirir ki, virusa qarşı mübarizədə dünya dövlətləri birlik nümayiş etdirməlidir. Prezident İlham Əliyev bir neçə dəfə, yəni konkret olaraq Türk dilli dövlətlər rəhbərlərinin video konferans görüşündə və eyni zamanda deməli qoşulmama hərəkatının üzv olan dövlətlərlə video konferans görüşündə də bütün dünya dövlətlərinin birgə mübarizə aparılması ilə bağlı öz fikirlərini bildirdi. Hər bir dövlət özünün potensial gücünü ortaya qoyub birgə mübarizə aparılmalıdır. Qeyd edək ki, Azərbaycan koronavirusla mübarizədə Ümumdünya Səhiyyə Təşkilatına, o cümlədən bir sıra ölkələrə maliyyə yardım ayırıb. Kərəm Ələsgərov, Ramin İsmayılov, Fidan Cəfərova, ATV Xəbər.